Kürdəmirdə fermerlər çiy çəpinə hazırlaşır. Torpaqlar əkin üçün hazırlanmaqla yanaşı, çiy çəpən texnikalar və aqreqatlar da saz vəziyyətə gətirilir. Mütəxəssislər bu il daha bol məhsul götürməyə olan ümidləri ilə mütəxəssislərin bu il ümidləri daha bol məhsul götürmək üçündür. Kürdəmirdən olan fermer Qalası Məmmədov 1200 hektar sahəni pambıq əkin üçün şumlayıb. Artıq 950 hektara yaxın sahənin aratını yekunlaşdırıb. Əgər arat işini vaxtında başa çatdırsa, aprelin əvvəlindən pambıq əkininə başlayacaq. Bizim arat demək olar ki, fevralın 25-i, 26-sı belə tarixləri tam yekunlaşacaq. Hal-hazırda bizim pambıq əkən selkalar üstündə iş gedir, təmir işləri gedir, hazırlıq görürük. Haradasa aprelin birinci yarısında salamatlıq olsa biz əkinə başlayacaq. Ona görə də bütün texnikalarımız 70-80% demək olar ki, hazırdır. Kürdəmir Dövlət Aqrar İnkişaf Mərkəzinin sektor müdürü Qorxmaz Şükürov deyir ki, rayon ərazisində 58 min hektardan çox əkinə yararlı torpaq sahəsi mövcuddur. Bunun 2400 hektarı pambıq, 38878 hektarı isə taxıl və digər bitkilərin əkini üçün nəzərdə tutulur. Ötən il Kürdəmirdə hektara 27 sentiner məhsul əldə edilib, amma mütəxəssis bu ilin ötən ilə baxanda daha məhsuldar olacağını proqnozlaşdırır. Hər hektara 30 sentinerdən çox ağ-qızıl yığmaq mümkün olacaq. Bu ildə həmin o işlərin gedişi göstərir ki, biz daha da keçəlinkindən daha da çox məhsul verəcək. Hal-hazırda heç bir çətinliyimiz yoxdur. Texnikadan, arqonun tərbiyyəni yetirməsində hər şey öz qaydasındadır. Eyni zamanda o sutarların yaradılması, demək olar ki, başqa bu əlavə tədbirlərin keçirilməsi bu suvarmada çətinlik yaratmayacaqdır. Təsərrüfatçılar çiy çəpininə hazırlıqla paralel olaraq sahələrdə yaz tarla becərmələri də aparırlar. Aqil Əsədov, Nərimin İbrahimova, Kürdəmir.